Şirvan şəhər sakini Şəhid Əliyev Ramil Vüqarəddin oğlu torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə torpağımızı yağı düşməndən azad etmək üçün öz canını qurban verərək şəhidlik zirvəsinə yüksəlib. Sizlər torpağınızda rahat uyuyun. Uğrunda döyüşdüyünüz torpaqlarımız düşmən tapdağından azad edilir. Allahdan bir daha şəhidlərimizə rəhmət diləyirik. Mənim sevgilim vardı. Ama ben şehit oldum, yerim gözeldi, tek ağlama canım, canım sevgilim, bağışla beni, seni tek koydum ve sen. Bağışla beni, seni tek koydum. Ama ben şehit oldum.